kitab yerinə əlində uşaq, sinif otağı yerinə mətbəx, məktəbli forması yerinə isə gəlinlik. Qızların oxumağı vacibdir, birinci. Qız oğlan hamı oxumalıdır. Bir savad olmasa heç nə başa düşməz. Hər kəs oxumalıdır. Savad sahib olmalıdır. Belə dünya sahib olmalıdır. O gəlib ailə quracaq, elə deyilmi? O ailədə özünü necə aparacaq? Savadsız insan, nə bilim, yaşı çatmayan. Azərbaycanda bu il məktəbə qəbul imtahanları zamanı yardımlı vəririk rayonlarından sənəd verənlər arasında qızlar cəmi 16 və 21% təşkil edib. Digər cənub rayonlarında isə 40%-dən aşağı olub. Qızların təhsildən yayınmasında erkən nikah faktoru böyük rol oynayır. Müəllim öz şagirdinin niyə 9-cu sinifdən sonra məktəbə gəlməməsi və yaxud da niyə 5-ci sinifdən sonra məktəbə gəlməməsi məsələsində çox ciddi yanaşmalıdır və valideyni məcbur etməlidir ki, o uşaq məktəbə gəlsin. Əgər məktəb müəllimindən və yaxud da məktəb müəssisəsinin rəhbərinin, direktorunun buna güc çatmırsa, digər orqanların köməyindən istifadə edəməlidir. Savadsız ərə verilən qızlar savadsız ana və savadsız gələcək deməkdir. Qız uşaqlarının həyatı ilə bu şəkildə oynamaq isə bir ailənin və ümumilikdə generasiyanın faciəsinə səbəb ola bilər. Təhsilsiz ana həqiqətən də təhsilsiz gələcək deməkdir. Çünki, belə deyək də, əgər biz ananın cəmiyyətdəki reproduktiv rolunu və tərbiyəci rolunu götürürüksə, təhsil mühüm komponentdir, mühüm keyfiyyətdir ki, ananın belə deyək də, bacarıqları, həm valideyn bacarıqları, həm peşə bacarıqları yerində olsun. Bura təkcə peşə yox, həmçinin sosial bacarıqlar da daxildir. Yəni ünsiyyət bacarıqları, münasibət bacarıqları, yox demək bacarığı. Bunlar hamısı təhsillə gəlir. Komitə rəsmisinin sözlərinə görə erkən nikahların qarşısının alınmasında ən vacib detal ailə məcəlləsinə edilən dəyişiklikdir. Nikaha məcbur etmə və erkən yaşda nikaha məcbur etmə. Bu hər iki maddəyə görə hər iki bəndə görə kim insanı nikaha məcbur edirsə, o valideyn olsun, həmin insanın qəyyum olsun, himayə edən olsun, o ya pul ilə cərimə olunur, ya da onun haqqından qəti həbs imkan tədbiri görülür.